Virus pandemiyasının sərhədləri aşıb keçdiyi ilk gündən Azərbaycan özünün gücü hesabına gözəgörünməz düşmənin öhdəsindən gəlməyə qadir olduğunu nümayiş etdirdi. Bunu açıqlamasında Millət vəkili Naqib Həmzəyibdi. Deputat bildirib ki, Ölkə prezidenti İlham Əliyevin uzaqgörənliyi və vaxtında verilmiş qərarların nəticəsində respublikada pandemiya ilə mübarizə tədbirləri tam nəzarətə götürüldü. İlk gündən atılan addımların davamlılığı ilə yanaşı, karantin rejimdə həyata keçirilən yumşaldılmaları rahatlıq və virustan tam azad olmaq kimi qəbul etməməliyik. Dünya təcrübəsindən yaxşı məlumdur ki, koronavirus yenidən özünü biruzə verən pandemiyadır. Unutmayın ki, mövcud qaydalara riayət olunmazsa prosesin ikinci dalğası başlaya bilər. Karantin rejimindəki məhdudiyyətlərin bəzi naradan qaldırılması yumşaldıcı tədbirlər o demək deyil ki, vətəndaşlar əvvəlki həyat tərzlərinə geri dönməlidirlər. Koronavirus pandemiyasına qarşı mübarizədə gigiyena qaydalarına düzgün əməl olunması ən vacib tədbirlərdəndir. Bir sözlə vətəndaşlar sosial məsuliyyət hissini artırmalı, özlərini qorumaqla yanaşı ətrafdakıların da qayğısına qalmalıdırlar. Təbii ki, qaydalara riayət edilməsə, karantin rejimi yenidən sərtləşdirilə və müvafiq məhdudiyyətlər yenidən tətbiq oluna bilər. COVID-19-un necə təhlükəli olduğunu unutmadan bu infeksiyaya qarşı hamı birlikdə sona qədər mübarizə aparmağı özünə borc bilməlidir. Deputat vurğulayıb ki, Prezident İlham Əliyevin bütün çıxışlarında COVID-19 pandemiyasının uzunmüddətli proses olduğunu, mövcud qaydalara riayət olunması və zəruri profilaktik tədbirlərin davam etdirilməsinin vacibliyini dəfələrlə diqqətə çatdırıb çaspaşa düşməlidir ki, dünya yeni dövrə qədəm qoyub. Xəstəlik nə qədər davam edəcək, heç kim bilmir. Hesab edirəm ki, bütün proqnozlar şərti xarakter daşıyır. Bu xəstəliyin fəsadatları özünü hansı formada bir üzə verəcək, bunu bilmirik. Çünki biz hələ ki bu xəstəliyin ibtidai mərhələsindəyik və özümüzü maksimum qorumalıyıq. Koronavirus təhlükəli bir infeksiyadır və ona dırnaq qarası münasibət göstərmək olmaz. Karantin rejiminin tələblərinin bir qisminin yumşaltdılmasına baxmayaraq Ciddi şəkildə sosial izolyasiya tədbirlərinə riayət etmək hər birimizin borcudur. Prezident İlham Əliyevin məsuliyyət hissi də bu gün sərgilədiyimiz həmrəklik və birlik hisslərinin səviyyəsinə qalxmalıdır. Çağırışına cavab olaraq, sağlam gələcəyimiz naminə, ətrafımızdakı insanların üm bəşəri bəlaya yoluxmamaları üçün sosial izolyasiya qaydalarına əməl edəcəyik.